Həsənov Kamran, Həsənoğlu, Şiştəpə kəndi, Şəmkir rayonunda anadan olub. 1973-cü ildə Nikolayev şəhərində yaşayır. Deməli, Başdanka rayonunda dönənləri tanklar keçdilər, böyük bir kolona. Bizim Ukrayna qoşunları onları təqib elədilər və məğlub elədilər. Məğlub eləyəndən, texnika məğlub olandan sonra soldatlar qaçdılar meşələrdə, dağlarda, dərələrdə gizləndilər. Və Kamran müharibənin ilk günündən özünü Dobrovolno atletlər yaradıb və öz silahı ilə başlayıblar axtarmağa həmən o qaçqın olan soldatları meşədə ikisini tapıb plen götürüblər və onların iki dənə üzlərində Kalaşnikov avtomat, çoxlu patron boya pripasları, o cümlənin SVD və granatamiyotları, Rus granatları, limonka granatları olub, hamısını təhkil silahı ilib götürüb, gətirib dövlət orqanlarına izdavat veriblər. Ukraynanın Nikolayev vilayətinin Başdanka rayonunun Loskino kəndində baş verib bu hadisə. Сейчас вас покормят, напоят, заберут в район, район, область, а там нормально будет. Такие, как вы, очень много. Очень много. И ничего страшного. Вас поменяют или отдадут, или, может, тайбу остановится, все мирно разойдемся. Так что ваши здесь, ваши рука. Держите и не бойтесь.